vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Əvvəlcə anonslarımızı izləyək, sonra xəbərlərimizə keçid alaq. Növbədən kənar parlament seçkilərində ilk dəfə 26 siyasi partiyanın 25-i iştirak edəcək. Mərkəzi Seçki Komissiyası indiyə dək namizədlikləri qeydə alınanların sayının 390 nəfərə çatdığını açıqladı. Daha 18 ailə, 60 nəfərin yurd həsrəti bitdi. Laçına növbəti köç kərvanı yola salındı. Həmas lideri Tehranda öldürüldü. Hadisənin təfərrüatları və aspektləri araşdırılır. Hindistanda torpaq sürüşməsi nəticəsində ölənlərin sayı 150 nəfəri ötdü. İndi isə daha ətraflı. İranda Azərbaycan səfirliyinin fəaliyyəti bərpa olunandan sonra yeni inzibati binadan görüntüləri ilk dəfə təqdim edirik. ATV Xəbərin İrana izam olunan əməkdaşı Kamil Eldaroğlu səfirliyin binasında olub eksklüziv məlumatlar əldə edib izləyək. Salam, vaxtınız xeyir olsun. ATV Xəbər komandası İran İslam Respublikasından ən son məlumatları təqdim etməyə davam edir. Olduğumuz ərazi ölkəmizin İranda fəaliyyət göstərən səfirliyinin yeni inzibati binasıdır. Belə ki, bir il müddətinə təxminən ölkəmizin İrandakı səfirliyi öz fəaliyyətini dayandırmışdır məlum hadisə səbəbindən. İndi isə artıq səfirliyimiz yeni inzibati binada öz fəaliyyətini bərpa edib və bina 7 mərtəbədən ibarətdir. Onun 5 mərtəbəsi daim işlər üçün, 2 mərtəbə isə zirzəmi hissədən ibarətdir və binanın həyəti görürsünüz, xüsusi dekorativ ağaclarla bəzədilib. Digər bir məqama mən xüsusilə diqqət çəkmək istərdim. Binanın təhlükəsizlik məsələsinə, xüsusi önəm verilib və binanın istər kör hissəsi, istərsə də iç hissəsi xüsusi izolyasiya olunub. Bu isə hər an baş verə biləcəyi təhlükənin aradan qaldırılmasına öz təsirini göstərə bilər. Qeyd etmək istərdim ki, 27 yanvar 2023-cü ildə ölkəmizin İran İslam Respublikasında yerləşən səfirliyinə İran vətəndaşı tərəfindən hücum edilmişdi və hücum nəticəsində səfirliyimizin əməkdaşı Orxan Əşkərov öldürüldü. Digər səfirliyimizin əməkdaşı isə həmin silahlı şəxsi təhlükəsizlik edə bildi. Onun ardınca artıq ölkəmizin İranda olan səfirliyi öz fəaliyyətində dayandırdı. Bir il vaxt keçməsinə baxmayaraq artıq səfirliyimiz yeni inzibati binada öz fəaliyyətini davam edir və mən indi operatorun Vüqardan da xahiş edəcəm, bizə detallı göstərsin. Qapıların xüsusilə güllə keçirməz olduğunu, eyni zamanda təhlükəsizlik məsələlərinə burada çox ciddi önəm verilir. Biz hazırda məhz inzibati binanın birinci mərtəbəsindəyik və təxminən bir neçə dəqiqədən sonra İran İslam Respublikasında səfərdə olan Azərbaycan Respublikasının baş naziri Əli Əsədov şəxsən səfirliyimizin yeni binasına gələcək və bina ilə yaxından tanış olacaq və qeyd etmək istərdim ki, təbii ki, bu unikal görüntüləri ATV Xəbər komandası olaraq biz sizə göstərməyə çalışırıq və növbəti xəbər baxışlarımızda daha təfərrüatlı informasiyaları sizə çatdırmağa çalışacağıq. İran prezidenti Məsud Pezeşkiyan bu ilin noyabrında Azərbaycanda keçiriləcək BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına dəvət olunub. Prezident İlham Əliyevin dəvət məktubunu baş nazir Əli Əsədov İran prezidentinə təqdim edib. O, həmçinin Azərbaycan prezidenti İlham Əliyevin salamlarını və prezident səlahiyyətlərinin icrasına başlaması münasibətilə təbriklərini İran prezidentinə çatdırıb. Görüş əsnasında iki ölkə arasında dostluq və qardaşlıq əlaqələrinin müxtəlif sahələrdə uğurlu inkişafından məmnunluq ifadə olunub. Həmasın siyasi lideri İsmail Haniyə Tehranda qətlə yetirilib. Hərəkatın yaydığı açıqlamaya görə siyasi büronun rəhbəri İran prezidentinin and içmə mərasimində iştirak etdikdən sonra Tehrandakı qamətgahında öldürülüb. Həmas hücumun necə törədildiyinə hələ də aydınlıq gətirmir. İran İslam İnqilabi Keşikçiləri Korpusu da Həmas liderinin qətlə yetirilməsi ilə bağlı məlumatı təsdiqləyib. Onunla birlikdə mühafizəçilərinin biri də öldürülüb. Yaxın Şərqdə gərginlik getdikcə artır. İsrail ordusunun Livanın paytaxtı Beyruta endirdiyi hava zərbələri nəticəsində 3 nəfər həlak olub. Livan Səhiyyə Nazirliyinin məlumatına görə 74 şəxs yaralanıb. Beyruta hava zərbəsinin hədəfi Hizbullah hərəkatının komandirlərinin biri Fuad Şükür olub. O, Qolan yüksəkliklərinə hücumda 12 uşağın ölümünə görə məsuliyyət daşıyıb. İsrail Müdafiə Qüvvələri Şükrün yüksək dəqiqlikli raketlər proqramına məsul şəxs olduğunu hesab edir. Hizbullah hərəkatı Fuad Şükürün hücuma məruz qalan binada olduğunu bildirsə də, onun öldüyünü təsdiqləmir.
Gecə saatlarında Kiyev Rusiya hərbi qüvvələri tərəfindən hava hücumuna məruz qalıb. Bu ilin əvvəlindən Kiyevə edilən ən böyük hücum kimi xarakterizə olunur. Hava həyəcanı 7 saatdan çox davam edib. Ukrayna hava hücumundan müdafiə vasitələri 40-dan çox şahid dronunu vurub. İlkin məlumatlara görə dağıntı və tələfat qeydə alınmayıb. Növbədən kənar parlament seçkilərdə ilk dəfə 26 siyasi partiyanın 25-i iştirak edəcək. 390 nəfərin namizədliyi təsdiqlənib, Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov jurnalistlərə açıqlamasında belə deyib. Milli Məclisə seçkilərdə Azərbaycan vətəndaşları Azərbaycandan kənarda səs vermirlər. Bu xüsusi mən bunu qeyd edirəm, amma Azərbaycanda bu Milli Məclisdə səs vermək istəyən vətəndaşlarımız hökmən çalışmalıdırlar ki, ölkədə olsunlar və onlar öz istədikləri namizədlərə səs verə bilsinlər. 1200-dən çox insan imza vərəqi demək götürüb təsdiq olunubdur. Səhv eləmirəmsə 660 nəfər qaytarıb 390 nəfərə, 380 nəfərə yaxın artıq qeydə alınıbdır. İşğaldan azad olunmuş ərazidə insanların ilk dəfə səs verməsini xüsusi vurğuladı. Çünki biz orada 26 məntəqə yaratdıq daim əsaslarla fəaliyyət göstərən. İyul ayı ərzində işğaldan azad yerlərdə 1184 hektardan çox ərazi minalardan təmizlənib, ümumilikdə 13045 ədəd partlamamış hərbi sursat, 3318 ədəd tank əleyhinə mina və 10463 piyada əleyhinə mina aşkarlanaraq məhv edilib. Azərbaycan ordusunun mühəndis qoşunlarının hissə və bölmələrinin fəaliyyəti nəticəsində 39721 hektar ərazi mina və partlamamış döyüş sursatlarından təmizlənib. Qarabağ və Şərqi Zəngəzurda sosial rifahın yenidən bərpası, təhlükəsizliyin təmininə yönəldilən mühəndis təminatı üzrə zəruri tədbirlər plana uyğun olaraq davam etdirilir. Böyük qayıdış çərçivəsində Laçına növbəti köç karvanı yola salınıb, bu mərhələdə daha 18 ailə, yəni 60 nəfər doğma yurduna qayıdır. Bununla da Laçın şəhərinə 522 ailənin 2031 nəfərin qayıdışı təmin edilib. Bundan yaxşı gün çox nadir hallarda qeydə alına bilər. Birinci mənim anam elə bilən bu saat oradadır, anama baş çəkəcəm. O anamın timsalında da, onsuz dalasın da mənim üçün anadır, Azərbaycan da anadır. Balalarım orada doğulsa da, nəvələrim orada istəyirəm məktəbdə oxusun, orada ali məktəbə girsinlər. Çox həyəcanlıyam, həqiqətən. 28 yaşında oradan çıxmışam, indi 62-60 yaşım var. İlk işimiz ziyarət eləmək, qəbristanlığı ziyarət eləmək, atamın qəbri oradadır. Laçında yaşamaq istəyirəm, arzum odur ki, Laçında yaşamaq. Başqa bir arzum yoxdur. Yevlaxda müvafiq sənədləri olmayan 20 ov silahı aşkarlanaraq götürülüb. Polis əməkdaşları tərəfindən qanunsuz silahların yığılması istiqamətində tədbirlər nəticəsində mülki silahın saxlanılması və daşınması ilə bağlı qayda pozuntusuna yol verən 8 nəfər müəyyən edilib. Onlar haqqında İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələrinə əsasən protokollar tərtib olunub. Alimlər Qəbələdə axtarışlarını davam etdirirlər. Kilsədağ məbədlər kompleksində aparılan tədqiqatlar zamanı daha iki tikilinin qalıqları müəyyən edilib. Qədim tikili bürc və bürc yeri və mühafizə divarlarının olması ilə diqqət çəkir. Bu da məkanda din xadimi və xidmətçilərin məskunlaşması haqda mülahisələr yaradır. Ərazidə həmçinin erkən, orta və orta əsrlərə aid çoxlu sayda saxsı qab, şüşə, bişmiş kərpic, numizmatik nümunələr tapılıb. Aparılmış arxeoloji tədqiqatlar nəticəsində burada aşkar olunmuş maddi mədəniyyət nümunələri bizim yerin 1-ci əsrindən 10-cu, 11-ci əsrə qədər dövrləşməsini həyata keçirmək mümkündür və hal-hazırda arxeoloji tədqiqatların aparıldığı sahənin ümumi uzunluğu 46 metr, eni isə 26 metr demək çərçivəsindədir. Qəbələ rayonunun Böyük Əmli kəndində, Kilsədağ məbədində biz də həm arxeoloji institutu, həm tarix institutu biz dəvətlə arxeoloji qazıntıların demək olar ki, sonuna yaxın bura gəlmişik və bu qazıntılarda iştirak edirik. Son dərəcə geniş miqyaslı qazıntılar aparılır.
Hindistanın Kerala ştatında torpaq sürüşməsi nəticəsində ölənlərin sayı 150 nəfər ötüb. Ştatın Səhiyyə Nazirliyinin məlumatına görə yüzlərlə insan hələ də dağıntılar altındadır. Bu səbəbdən ölən və yaralıların sayının arta biləcəyi istisna edilmir. Bölgədə axtarış xilas etmə işləri davam edir. Kerala'da bugün matəm elan edilib. Torpaq sürüşməsi ştatın şimal-şərqindəki dağlıq ərazilərdə baş verib. 33-cü yay olimpiya oyunlarında Parisdə fəaliyyət göstərən Azərbaycan olimpiya evində idmançılarla görüş keçirilib. Görüşdə rəsmilərlə yanaşı olimpiya və dünya çempionları, olimpiyadada ölkəmizi təmsil edən idmançılar, məşqçilər, media nümayəndələri, müxtəlif ölkələrin rəsmi nümayəndələri iştirak ediblər. Bədii hissə ilə yekunlaşan tədbirdən sonra qonaqlar basketbol millimizin qarşılaşmasını izləyiblər. Çox gözəl hisslərdir. İstəyərdim ki, belə hissləri hər bir insan bir dəfə də olsa yaşasın, tək idman da yox, başqa bir sahədə olsun. Amma ümidimə yaşadığım hissi yaşasın ki, hissi nə hisslərdir bunlar. Yəni, bu dinlə deyiləsə bir şeylər deyil, amma çox gözəl hisslərdir. Bəli, mən dediyim sözü yerinə yetirdim. İnşallah ki, bu olimpiyadan mən bəs eləməyəcək. İnşallah 2028-dir qarşılaşma məqsəd. 2028 olimpiyadasının kimi çox yarışlarımız var. Dünya çempionatları var, Avropa çempionatları var. Düzdür, biraz istirahat edəcəm. Yəni, yəqin ki, mənim haqqımdır. Ondan sonra 2025-də inşallah başlayacaq yarışlar. Sonda qaynar xəttimizi xatırladıram. 051-511-1956 nömrəsinə qarşılaşdığınız hadisələr və mövzular barədə bizə yaza bilərsiniz. WhatsApp və Telegram hesablarımız sizlər üçün 24 saat aktivdir. Hələlik bizdən bu qədər, əziz tamaşaçılar. ATV xəbər izləməyə davam edin. Sağ olun, salamat qalın.